Şəhidli şehrin, məhərrəmli Ayazın adıyla şəhid qardaşımız Məmmədov Muradın xatirəsinə yad edirik. Allah bütün şəhidlərə rəhmət eləsin. Hidayət Production. Gül üzlü cəmalım, hardasan axtarır gözlərim. Mevlud günündür bugün, çoxdur deyiləsi sözlərim. Sizsiz yaman coşub çırpınır, qayalara kədərli dənizlərim. Çat imdada ey qürbətdə yatan, şəhid dostum. Bu gecə məzarın üstə, gəlmişəm ağlayam gedəm. Təbriklərim var, göz yaşlarımla bağlayam gedəm. Tazədən xatirələri, doyunca varaqlayam gedəm. Çat imdada ey qürbətdə yatan, şəhid dostum. 26-nı tamamlayırsan, Mevlud günün cənnətdə murad. Sanki darə çəkdi bizi, zalim fələk zalim həyat. Dostlar da qəm qüssə içindədir, olmasın narahat. Çat imdada ey qürbətdə yatan, şəhid dostum. Arzular ümidlər bir daha dirilməz, sənli günlərimiz. Daimə yas saxlayacaq ötən neçə qəmli illərimiz. Bir ömür murad deyəcək kədərli qəmli dillərimiz. Çat imdada ey qürbətdə yatan, şəhid dostum. Çat imdada ey qürbətdə yatan, şəhid dostum.